xəngəli Zaqatala və Balakən rayonlarında bişirilən ləziz yeməklərdəndir. Onun hazırlanması üçün qaxac ət və qaxac dolmadan istifadə olunur. Əvvəlcə qaxac ət və qaxac dolma yuyularaq suda bişirilib qaynadılır. Bişdikdən sonra qazanın dibinə səliqəli şəkildə düzülür, üzərinə öz suyundan biraz əlavə edilib, təkrar ocağa qoyulur. Xəmirin hazırlanması üçün un, su və duzdan istifadə edilir. Xəmir yoğrulduqdan sonra kiçik kündələrə bölünür və bacardıqca nazik şəkildə yayılır. Yayılmış xəmir iri-iri kəsilir, həmin ocağa qoyduğumuz ətin üzərinə düzülür. Hər dəfə düzülmüş xəmirlərin arasına yağ əlavə edilir ki, xəmirlər yapışmasın. Kəsilmiş xəmir parçalarının hamısını düzdükdən sonra bişənə qədər 15 dəqiqə qaynadılır. Tam bişdikdən sonra ətin suyu ilə birlikdə süfrəyə verilir.